Adamın hayatında niçik vəziyyətdəki namı boşuna qatdınız? Amma özü səbəb. Sıkıntılık geldi mi? Özü səbəb. Ya bunu bilen uçtu mu? Özü. Adamlar köp sana dedi. Ben de oxşamayın durdu. Ben için şimdi akbal açtı mekan kudayım. Hem ben dünyadan ötedik bu. Ötkinci bu. Şu vaxtımda ben şimdi akbal açtım deyende sana akıl bərgən mən deyən sabah boşu mümkün de bərgən. Niçin özünü xama etmeni? Sana hem xatarı miyə bərgən mən? Fikirləş bərgən mən, alın bərgən mən dedi. Onda ne deyiniz? Çünkü yaxşı nesem, yaman nesem. Zalataya siri dina dedik bu. Ortaya dur gençimiz. Ben adım Şerzad, familyam Dostcanov. Data Oku Mərkəzində arxitektura yönəlişi boyunca dərs bərk yatırmaq üçün bugünkü günəcə data açıldığından bəri data bilən bir gün yatırmaz. İşdəki fəaliyyətim 2001-2002-ci ildə başlandı. Arxitekturada üzündə işləb, rayonda işləb başladım ama rayon arxitekturasında. Uqtuçu bol işləyənim 2009-cu ildə Strateji Kollecdə uqtuçu bulam ama Taşkentdə magistraturada uqtuqəndən ki, yenə şu 2011-ci ildən bir anına yenə şu uqtuçu bol yatırmaq. Şünni xalat buğam, balam 4 aydan ki, tayar arxitektur boladı mı? Lakin tayar arxitektur boluş üçün 4 ay aslında yetmiydi. Biz həmmə kəsbəm şünnin ki, insanın ömrü yetmiydi mənim qaranda. Mükəmməl örgəniş üçün. Timboli arxitekturada birinci nərsə başta fikirləş, güclü buluşu gərəkdi. Fikirləş, psixologiya. Ondan keyingisi ideya. Bu psixologiya bilən ideya rivajlanışı üçün köp baskışlı carayanmadan özü. Toxtamı işləşi gərək, hər xılı layıq açılışı gərək, hər xılı layıqadı, adamlar hər xılı ideya aytadı. Məsələn, hər kim özünün şəraitindən, kimdir ailə sanından, kimdir ailənin özünün, məsələn, din adım şoğunqıb gitgən adamla var. Məsəl üçün, iki işgili oyu bolsan, erkek kişilə adilini, ayarlar adilini. Ya ki, bu məsələ, sər zamanla birləşkən, ailələr bolsa, umumi girsə bolad. Aşılanın hər qasının psixologiyasına girişini örgənişi gərəkdir. Onun üçün köp işləşi gərək. Çünki o 4 aydan ki, 100% tayar bulada baş ölməyimiz. 4 ayda bir də datanı özündə proqramada işləşini örgənədi. Arxitekturanı özünü örgənədi. Psixologiyası nəməz. Ondan taşqar arxitekturanın fizikası bu, konstruksiya köp bu, smeta bu, qalğanını işə girgəndən ki, iş çarayında vaxt davamında özün üstündə işləyəndən ki, görsənib başlayıdı. Lakin birdən ilac yoxum. Kurs yəkənində erişədikən nəticələri dasturdan, proqramadan taşqar arxitekturanın olsa, azqına fikirləşinir gələdi. Dünya qaraşı öz gələdi. Nüçün deyən savalı həddən taşqarı köpəyədi. Hər bir nəsədən üçün, çünki bir də arxitektura dəb təyalat durmaz, doğru. Lakin şunun tələb olub durdu arasında mebel çıxdığı şey donbala gerek oldu. Çünkü arasında azgına mebel çöntürülüb durdu. Arasında suarket çıxdığı şey don adamların sorat durdu. Umumi çöntürüb batırmız da, məsələn, mebelde ne çöntürüş mümkün dəşimiz mümkün. Mebelin tələbləri bak o. Kresloda oturmuş. Yine şu kreslonu ölçəminden taşkarı üzerine koyulan tələbi var. Məsəl üçün, nüçün kürsünü ayakı iki çet tabuladı. Ya ki divan olsa, pəski kısmı içkərakta duradı. Adamın fiziologiyasından gəlib çıxardı da. Məsələn, adam onundan turuşu üçün ağırlık mərkəzi bir çizika düşüşü gərək. Onu turacaq olsak, ayaq arka-arka tartılışı gərək. Kim turub biləmiz? Ya ki, tartışın ilacı bulmasa, əngilişimiz gərək. Şunda arxalık mərkəzi əməsi bir çizika gələdi. Ya ki, kolumuz bu özləmizin götərişimiz gərək. Anarşu nərsələnə bir gətəmiz çizgan vaxtında, məsələn, ayaq içana tartılıb bilişi gərək, olmasa rüçkən uşaq duruşun gərək, taşqı tərəfdən qaranda hərəkətləriniz çıraylı görünməyini mədəniyyət bozuladı. Bu deyən, adlı mebelini görgəndim, bir də azqına fikirləş, yenə özgər başlaydı. Dəsturun üzrə gələdi olmasaq, iki ölçəm navlıqını düşünüb aladı. İzindən üç ölçəmli layıxalaş navlıqını düşünədi. Ondan ki, renderlaş deyənlər səni düşünədi, yəni ki, juvayı görünədi, animasiyanı düşünədi. Bundan taşqarı, adlı yine yarılıq çıxdırdıq. Yarılıqlarını bir-birisindən farkı. Nerdə neçə lampiçka işlətmək gərək, interyerdə neçə tut qoyuladı, köçədə quyaş neçə xilət qoyuş mümkün. Ondan keyin materiallar bilən. Məsələn, həmə materialını aytsam vaxt yetmirdi ki, məsəl üçün bir dənə şişəni aytsaq, ayna, stiklo. Aynanı aytsaq, ayna həmə üçün ayna. Aynanın gök görünüşü var, yeşil rak, ya ki yodu yıxılı var, ya ki tanirovka boğan, tanirovka boğmağını, glansı yəməsi, matıvı yəməsi. O anşalarını birisindən birisinin farkı. Ya ki kalın rak olsa yarılıqda neçə faiz ötürədi, neçə tüp ötürədi. Anşalar nəsələrini çünüb başlayıb. Bu, proqramasından taşqarı. Şu dərəcədə balanı fikirləşi, miyəsi yaxşı rivajlanan baladır. 4 ayın içində maksimal rivajlanadı. En birinci açıq gəpim, adama nisbətən mi, büyümə nisbətən mi, umumən köpincə adamlara nisbətən boladıq ona, negativ fikirləmək gərək. Yaman gəp söyləmək gərək.
gitti bu uluma. Çünkü en köp can geldiğimiz mi gelişme açılık şundan başladı. Negatif. Mağa yakmadı ya ki bu mağa mı neyini söyle yaptı. Bunu etkilerimin sebebi eğer şu dinlerse köpeği para verse ne fakat arkitektir. Başka kesiptekilerin üzerine işini işletebilmek alanda. Çünkü miyen içinde yani ki bana negatif söyledi. Bu adam yakışı emez ya ki bu nerse yakışı nerse emez diyen bir oylanı biriydi. İşine tesir etedi. İşine tesir etti diyen kol işe var mıydı? Kol işe varmayan adam ailesini yap bakar. Ailesini yakışı bakmasa uğra ailedeki tınçlık. Bızılıp başladı. O da yani adam özü bilmeyen halde çöküp baradı ya ki sınıp baradı. Şu meyde gepten baştan geldi. Çünkü yaman nese bulsam ha muhak yakışı tamamını görüp biliş gerek tabi olayım o. Ben de fikir şu.